Rusiya qüvvələri Ukrayna ərazisinə İran dronları ilə zərbələr endirib, lakin həmin dronlardan çoxu Ukrayna qüvvələri tərəfindən məhv edilib. Ukrayna son bir gündə Rusiyanın çox sayda canlı qüvvəsinin zərərsizləşdirildiyini də açıqlayıb. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı Rusiyanın hərbi itkilərinin son bir gündə 620 nəfər təşkil etdiyini bildirib. Ukrayna Prezidenti Volodimir Zelenski isə Donetskdə hospitallardan birində yaralı Ukrayna hərbiçiləri ilə görüşüb. Bu arada Cənubi Koreya Prezidenti ilk dəfə Kiyevə silah verilməsinin mümkünlüyünü dilə gətirib. O, Reuters agentliyinə müsahibəsində Ukraynada mülki əhaliyə qarşı geniş miqyaslı hücum baş verəcəyi halda yalnız humanitar və maliyyə dəstəyi ilə kifayətlənməyəcəklərini deyib.